Beyləqan şəhəri çox gözəl sənətkarlar yetişdirib və mən o torpağa sonsuz məhəbbətim var. Ona görə ki, ən azından o torpaqda bir peyğəmbər yatır. Və əziz dostlar, hörmətli qonaqlar, bu günlərim ən əsası odur ki, bu fərqli bu məclisdə Beyləqan şəhərinin Azərbaycan ədəbiyyatında öz dünyası olan, öz şeirləri ilə, öz poeziyası ilə, Azərbaycan poeziyasını dünyaya tanıtdıran Giləyli bəylər buradadır. Eşq olsun. Ustadıma eşq olsun. Bir dünyadır. Valla oxumaq lazımdır. Dostlar, mən yubanmadan sözü vermək istəyirəm bizim hörmətli şairimizə, axsaqqalımıza. İstəmirəm çox danışam. Göz iki, qulaq iki, ağız təkdir. Çox eşidib, çox öyrənmək gərəkdir. Axırında da, əvvəlində də bir söz var ki, Mürşid, bu toy mübarəkdir. Buyurun, ustadım. Çox mübarək olsun. Dahi şairimiz Nizami Gəncəvi deyib ki, danışanda sözünü danış müxtəsər, o qədər danışma ki, bəsdir desinlər. Amma burada danışmaq lazımdır. Xoş gördük əziz dostlar, hörmətli qonaqlarımız, mehriban azərbaycanlılar. Kim kimi xarici dövlətlərdə bir ailə yaşayar, bir Azərbaycanı yaşayar, o Azərbaycanın bir parçasıdır. Hara gedərsən, yaxşı geyinərsən, yaxşı danışarsan, gəldiyin yerin milləti ilə ünsiyyətdə olarsansa, səni vətənin qədrin bilmiş kimisən. Mən böyük məmniyyətlə Azərbaycan torpağı şərəfinə, Azərbaycan cavanların şərəfinə, Azərbaycan ziyalıların şərəfinə, bu torpağımızın şərəfinə sizdən alqış gözləyirəm, Allah təala mübarək eləsin deyirik. Burada böyük bir Azərbaycan var, burada böyük bir Azərbaycan var. Dilimizdə çox müqəddəs qardaş kəlmələr var. Ata sözü var, ana sözü var, bacı qardaş sözü var. Amma bir kəlmə var ki, bu kəlmə bütün sözlərin şahıdır. Bu o qədər böyük kəlmədir ki, bunun cəmi cümlətanı 5-cə hərfdən ibarətdir. O qədər müqəddəs dəyəri bir sözdür ki, Allahın bizə buyurduğu namazda bu 24 dəfə təkrar olunur. Bu salam sözüdür. Salam əziz kəlmədir. Salam təmiz kəlmədir. Salam bizim dilimizə Peyğəmbərdən gəlmədir. Salamı sözün kökündə sağlamlıq durur, ovqat durur, dişlik durur, sülh və əmramanlıq durur. Sənin bala, sülh arzuluyuruq, gözəl qardaş, güzəran arzuluyuruq və deyirik ki, Allah sana bu qohumluğa, Allah sana bu izdivacı, bu kəbini mübarək eləsin deyirik. İmperial Çadır Sarayında burada nə qədər qonaq varsa, biz sizə söz veririk ki, nə qədər zaman varsa, məkan varsa, vaxtın çox sizindir. Biz az danışarıq ki, az vaxt afaqdakı hörmətli qonaqlarımıza xeyirda üçün, alqış üçün vaxt qalsın və oynamağa vaxt qalsın. Bilirsiniz də, oğlu böyütmək, qızı böyütmək çox çətindir. Balaca bir ağacı böyütmək, onun bar verinə qədər nazını çəkmək, bağbandan nə qədər zəhmət tələb eləyərsə, valideyindən də oğul balasını, qız balasını toy günə qədər böyütmək o qədər zəhmət tələb eləyir. Amma çox şükür olsun ki, bağbanın xoş günü, şad günü, yadda qalan günü, ağacının barını dərdiyi gündürsə, atanın da, ananın da xoş günü, evladının toy gününü gördüyü gündür. Allah təala bu günümüzü mübarək eləsin deyirik. Evlatlar yolunda işıqdır, nurdur. Ata məhəbbəti, ana sevgisi. Qardaş, ömrümüz yolunda keşikdə durdu. Ata məhəbbəti, ana sevgisi. Ata bir günəşdir, ana bir sabah. Müqəddəs yarad bu onları Allah. Ay Mürşid qardaş, dağdan daş tükənər, tükənməz valla. Ata məhəbbəti, ana sevgisi. Sevgisiz bir ürək, bir söyüq daşdır. Sevgisiz bir ürək, qar tökən qışdır. Bütün sevgilərdən ucadır, başdır. Ata məhəbbəti, ana sevgisi. Oğluna, qızına arzu kan verdi. Ömrümüz yoluna sönməz şan verdi. Giləyli bəylərə bir ilham verdi. Ata məhəbbəti, ana sevgisi. Qardaş hanki, bu bahar gələndə, bilirsiniz də yaz gələndə, biraz tufan olur, külək olar. Bir pal dağacı da bu küləyə sinə gəlir, sağa əylər, sola əylər, nəhayətdə düzələr. Yəni, küləyin gücünə qarşı müqamətin güc göstərər. Amma bir sarmaşıq da bu ağaca dırmaşıqmış. Deyir ki, Çınar qardaş, ay Palıt qardaş, səni mən saxladım, sən yıxılardın. Deyir, evi dikilərdən o, sənin kökün yoxdur. Səni mən saxlamışam. Şimdi ata, ana, baba evdə Palıt timsalındadır. Nə qədər evdə axsaqqal olarsa, ağbıçək olarsa, Allahın dostu, Allahın bir yaqqı, onların nəfəsi bəsdilər. Böyük İslam dünyasının şəxsiyyəti olan Allahın Rəsulü Peyğəmbərdən soruşanda ki, evladın hansı valideyn üçün qiymətlidir? O böyük şəxsiyyət deyib ki, mən
uşağa fərq qoymaram, amma fərq qoysam üstünlüyü qıza verirəm. Niyə ki? Qızı böyütmək bilirsiniz də. Kimin kendi evində bir balaca qara saç, qara göz qız balası varsa onu qorumaq üçün gərək yüz gözün ola. Amma böyük peyğəmbər də buyurub ki, qızıl gülün hamı dərər, qızıl gül ətirli güldü, onun tikanı olmasa qızı qorumağa oğul lazımdır. O Mehdun balamız balamızın qədrini bilsin. O qardaş yazıb ki, varım yox, dövlətim yox. Şanım yox, şöhrətim yox, bir gizlin söhbətim yox Allahla mənim aramda. Gözləmirdim belə vaxtı, sellər gəldi, sular axdı, bir evim var yarım çıxdı Allahla mənim aramda. Mənim də bir söz qalam var, mənim də bir öz qalam var, bircə oğlu qız balam var Allahla mənim aramda. O qardaş deyir ki, sırf Azərbaycan dilində uçuq evi tikmək olar. Pulun yoxdur qardaş, gir kreditdə tikərsəndən bir təhər, maşın da alarsan, dost qazanmaq mümkün, adamın dostu atası anasıdır. Yəni, tanış qazanmaq olar, amma Allahın insana verəcəyi oğul qız payını o kişi özü qismət eləyir. Gül nənəsən, nəvə, Allahdan xoşbaxt oğul qız arzuluyuruq. Muğam işləcəyi, yəqin ki, qürbətdə kim olursa, aşıq musiqisiyle muğamata daha maraq çox olur. Muğamat demişkən, bir dört, xarş eləm, bir 4-5 il bundan qabaq bir məclisdə iştirak elədim. Belə asılış gedirdi, Bakıdan qaşıya bir xanəndə gəlmişdi, bu Araz müəllim kimi. Qardaş Cəmi Cümlatanı 2 dəqiqə oxumuşdu ki, bir nəfər qalxdı ayağa. Dedi, bəyləri müəllim, denən ki, oxumasın, başa dönüm sənin. Dedim, bəlkə yaxşı eşitmirəm, oxusun, oxumasın. Dedi, oxumasın. Dayandıq, biz ev sahibin qulu yoxdur, nə qaydaş ki. Dedim, qardaş, niyə oxumasın, sənin qadan alım. Dedi ki, Bakıya çıxırıq, Bakıya. Keyfimiz yaxşıdır. Bu muğamat da bəs kədərlidir, qəmlidir. Biz yeyib içincən heç kim oxumasın burada, başa dönüm. 20 manata pul göndərər. Ev sahibinə baxdım ki, qardaş, niyə bu kişi ilə, bu oğlanla? Dedi, qonaqda xətinə dəymə. Ali şeyxu, muğamat oxuyub eləməyin. Yaxşı, nə olar ki, nə olar ki? Evə toy qutardı, Allah hamının balasını xoşbaxt eləsin. Muğamat oxundu, oxunmadı, toy gedir də, fərqi yoxdur. Evə gəldim, gördüm ki, balaca bir mövzu əmələ gəlib. O, mən qardaşı, mən Azərbaycanı hesab eləmədim. Yəni ki, çıxdaş kimi oldu da, yəni düz gəlməz. Qulaq atmırsan, asma da, sakin nə deyir ki? Amma oxuma demək, qəbəl saylar. Ömründə bir kitab oxumamısan. Ömründə bir kitab oxumamısan, sənin muğamatdan xəbərin yoxdur. Bir şey düşünməzsən yeməkdən özgə, sənin muğamatdan xəbərin yoxdur. Zərrə duyğu yoxdur canında sənin. Erməni qanı var qanında sənin. Oturmaq da günahdır yanında sənin, sənin muğamatdan xəbərin yoxdur. Səni çətin başa düşəm, anlayam. Danışa bilmirəm, həyəcanlıyam. Ay yazıq, heç yerdə demək Azərbaycanlıyam, sənin muğamatdan xəbərin yoxdur. Bahar sədasına bənzər muğamat. Bahar havasına bənzər muğamat. Şimşək sədasına bənzər muğamat. Ana laylasına bənzər muğamat. Sənin muğamatdan xəbərin yoxdur. Qulaq as seyyaha, qulaq as rasta. Gör nələr söylüyür tarasta asta. Muğamat oxunar toyda həm yasta. Sənin muğamatdan xəbərin yoxdur. Gileyli bəylər də xəyala dalar. Musiqi insanı tilsimə salar. Qırxında ölgənən görümdə çalar. Sənin muğamatdan xəbərin yoxdur. Eşk olsun Azərbaycan xalqına, onun duyumlu insanlarına və Araz Ağdamlıya. Ansamla sağ ol deyirik. Və dinləyirik. İndi görək muğamat nədir? Ha. Beylər mərhum, Allah sənə var edəsin. Deyirəm sən olmasaydın görək. Görəm biz kimi şeylərinə bu qulağı sağlar. Kimi şeylərinə oxuyardım. Başqa bir, özgə bir bəylərin. Özgə bəylər özgədir, amma bu bəylər bizimkidir. Baxdım maral kimi, dinlədim lal kimi. Baxdım maral kimi, dinlədim lal kimi. Nətiz olsun getdi, körpə qartal kimi, gözəl. Nətiz olsun getdi, körpə qartal kimi, gözəl. Süzmə gəldər, alqışla məni. Küsmü sənə göz, alqışla məni. Sevənlər arasında söz olmaz. Günahkar ya da dayan olar. Sevir seni ürək insan.
safa gel yürek ayağım. Sevir seni yürek insafa gel yürek ayağım. Beysin ya yalnız mezesiz zar ya canan olabilmeyiz. Herkese meydan olabilmez. Girdim güneşin koynuna. Girdim güneşin koynuna. Min bir seherim var. Bülbül de beni güldez müslan olabilmez. Ay derbin yüreğin ateşine yanmasa bir söz kalbi. Yüreğin ateşine yanmasa bir söz. Dillerde yalnızlarda, ay dillerde yalnızlarda o dastan olabilmez. Hoşbaht dilimin hoşbaht dilimin yurdumundan. Vurguluyam ben bunlar da güzel bir rakı devran olabilmez. Erinin yurdunun derdi gömüne yanan oğlanların gadasına elinin yurdunun derdi gemine yanan oğlanların gadasını alın. Vefası cefası bir sal demine can diyen sananın gadasını alın. Büyük güzelliği var dünya üzerinde. Güzelliği var dünya üzerinde. Melalar eşkıyla gezdim derinde. Yaxşını yamanı pisi yerinde. Yaxşını yamanı pisi yerinde. Duyan oğlanların qadasına. Yaman aman aydalak. Aman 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 aman. Sen almasan bahşedirem, sen yedir elden. Sen
sen gedir elden. Kırsan kaydına kaldırsa da canan gedir elden. Koş karada Şuşa bir cennettir ağdam tamaşa Bakıp gözelliğe Şuşa bir cennettir adam tamaşa Bakıp gözeliğe coşkar adamda Burada pervazlanıp cabbarın sesi hey. Fervazdan uçan baron sesi Kaynayan bulağdır xanın nefesi Göydə qanat saxlar Göydə qanat saxlar düş Qarabağda Əslən ey üçün çata bilməz Hicranın əlindən balam gecə gündüz yata bilməz Bir xəbərlər ayaraz məlim Nə bilsin ki, eşki məhəbbət nədir Kömürçü heç zaman ləli göhər çata bilməz İnsana qardaşı onun əsli ilə kökü gərəkdir Ayran nə qədər qalsa da qaymaq tuta bilməz Bakira, elə bir dürr yarat ki, onu xalqı sevsin Xalq sevən sənətkara, çünki dağ bata bilməz Eşkosun. Müzik
Məndən nəğmə uman dostlar, eşidin. Kür kimi çağlayan musiqimiz var. Qardaş, Füzuli eşkidən söhbət açanda hönkürüb ağlayan musiqimiz var. Kaman nalə çəkdi Üzeyir hanı. Ağlayıb yad etdi tar sadıq canı. Xalqın hər sözünü, hər dastanını qəlbində saxlayan musiqimiz var. Nəğmədir könlümün gücü, taqəti. Bilməm bu mənanın sirri nədədir. Həm göyə qaldıran Yusif mədədi, həm xalqa bağlayan musiqimiz var. Ay vəslindəyken qədrini bir canan neydi? Mən al kəsir əmrini, hər an gedir əldə. Evlat böyütmüsən, zəhmət çəkmişsən, bəy atası, oğul toy mübarək. Qardaş, maşallah, bağban kimi bar ağacı əkmişsən, bəy atası, oğul toy mübarək. Ömrü, günü bulaq kimi çağlasın, yaşları 80-i, 100-ü haqlasın. Allah sənin oğlunu, gəlini pənanda saxlasın, bəy atası, oğul toy mübarək. Qardaş, öz yurdunda zövqü səfa sürəsən. Maşallah, bax, evlatlarına beləcə ata borcu verəsən. Gün o gün olsun ki, qardaş, nəvə toyda görəsən, bəy atası, oğul toy mübarək. Eşk olsun. Sağ olun. Allah. Sağ olun. Yani müəllim qısa oxudu ki, yenə qalsın. Yenə oxuyacaq Allah, Allahın köməyi ilə. Bir böyük sənətkarımız var, Hüseyn Saraçlı. Ay, yoxdur həyatda. İndi sağ vaxtı, qoca vaxtı əyləşib Gürcüstanda, Kəfənəçi kəndində bir armud ağacının altında taxta bıçaqla armud soyub yermiş. Bir də baxar ki, bir nəfər gəldi, qardaş gəldi. Yanında bir balaca uşaq, əlində saz. Kişi başını qaldırar ki, qonaq. Allah qonağı, xoş gəlmişsən, qardaş, beş gəlmişsən, nə gəlmişsən? Deyər, usta, başa dönüm, ay, Hüseyin Saraçlı atamız, babamız, bu uşağın səsini yoxla qadan alım, bu uşaq aşıq olmaq istəyəcək. Deyər, nə olar ki, uşaq oxuyur, bütün xarici oxuyur, da sazda çala bilmir, hərdən birdən kişi armuddan yer belirə, bəh, bəh, nə şirindir, bəh, nə qəşək şirindir, kişi deyir ki, işim düzəldi, uşaq yaxın yaxşı oxuyurdun, ha? Sonra deyir ki, dədə, sana bir söz deyim, bəri başdan, deyir, nə deyirsən? Deyir, uşağı göt apar, bunu saftırmadan, qoy geçsin özünə bir ayrı iş tapsın. Ha, deyir, rəhmətdin oğru, el sənətkarsın, bayaqdan deyirsən ki, nə şirindir, nə şirindir. Deyir, onun səsini demirəmə, armıdı deyirəmə, armıdı, armıdı şirindir, səsi yox.